Mən bu dəqiqə bölməyə daxil olacam. Yəni heç bir qanunu pozmadığım şəkildə və içəridə heç bir polisə müqavimət göstərməyəcəm. Yəni əgər içimdən az şəkildə deyirəm, mənim cibimdə yəni telefonumdan, siqaretimdən başqa heç bir şey yoxdur və pulumdan başqa heç bir şey yoxdur. Əgər mən şərlənsəm, yəni cibimdən nəsə çıxsa, bilin ki, artıq bu idarə məni sizi şərləməyəcəm çağırırlar. Bir neçə gün öncə təkbaşına etiraz aksiyası keçirən Rafael Hüseynzadə dünən Abşeron rayon polis idarəsinin Mehdiabad polis bölməsinə çağırılıb. Polis bölməsi önündə açıqlama verən Rafael bildirib ki, aksiyaları keçirtməkdə məqsədi işsizliyə siyasi məhbusların həbsinə etiraz etməkdir. Rafael əlavə edib ki, onu polis bölməsində şərləyərək həbs edəcəklər. Bu il başlayanlardır müxtəlif növlü aksiyalar keçirmişəm. Yəni siyasi məhbuslara azadlıq, ölkədə baş verən yəni işsizliklə bağlı. Yəni bunlarla bağlı müxtəlif növlü, yəni heç bir qanunu pozmadığım şəkildə aksiyalar keçirmişəm və bununla bağlı mən həmin bu Abşeron rayon polis idarəsi tərəfindən şərlənmişəm və sonuncu 24 avqustda keçirdiyim işsizliklə bağlı və siyasi məhbuslara azadlıq tələbi ilə bağlı keçirdiyim aksiyaya görə həmin bu Abşeron rayon polis idarəsi məni bölməyə dəvət etmişdir başqa bir işlə bağlı və bundan əlavə də mən başqa bir yəni il başlayanda başqa bir aksiya keçirmişdim. Bununla bağlı Abşeron rayon polis idarəsi məni dəvət etmişdi bölməyə və mən də bu bölməyə gəlmişdim. Və onlar məni şərləmişdilər və indi də fikirləşirəm ki, məni bu bölməyə bu günlərim çağırmaqda məqsədləri odur ki, məni şərləsinlər. Yəni açıq formada deyirəm, mən bu dəqiqə bölməyə daxil olacağam. Yəni heç bir qanunu pozmadığım şəkildə və içəridə heç bir polisə müqavimət göstərməyəcəm. Yəni əgər içimdən az şəkildə deyirəm, mənim cibimdə yəni telefonumdan, siqaretimdən başqa heç bir şey yoxdur və pulumdan başqa heç bir şey yoxdur. Əgər mən şərlənsəm, yəni cibimdən nəsə çıxsa, bilin ki, artıq bu idarə məni sizi şərləməyəcəm çağırırlar. Qarşı başqa bir şikayətim var idi. Onunla bağlı əvvəl şikayət etmişdim. Yalnızsa bir aydan çoxdur keçib artıq vaxt müddət keçib onun üstündən. Onunla bağlı məni dəvət ediblər bölmək isə bununla bağlı gəlib bölmədə üzləşdirmə keçirməlidir qarşı tərəfin. Bəli. Siz düşünürsünüz ki, səbəb sizin keçirdiyiniz aksiya arasında? Bəli, mən düşünürəm ki, onunla bağlı məni şərləyəcəklər bu dəqiqə. Yəni bilmirəm da hansı maddə sizin şərləyəcəklər. Əvvəl analoji hal baş verib Abşeron bölməsində sizə qarşı haqsızlıq olub. Bəli, bəli. Olub. Yəni dəfələrlə olub. Yəni bir dəfə də aksiya keçirməyimi elə fikirləşmişlər, gətirmişlər bölməyə. Yəni xəbərdarlıq etdilər ki, bunu sən etməməlisən, oyan, buyan etsən belə ola bilər, yəni tutula bilərsən. Bununla bağlı xəbərdarlıq olmuşdu. Abşeron rayon polis idarəsinin rəisi tərəfindən. Yəni heç bir şey yoxdur. Yəni heç bir şey yoxdur mənim içində. Açıq əminəm ki, bu dəqiqə mən bunlar tərəfindən yenidən şərləməyəcəm. Heç bir şey yəni mənim içində yoxdur. Rəfail Hüseynzadə bölməyə daxil olduqdan sonra ailəsi onunla əlaqə yarada bilməyib. Atası bildirib ki, o könüllü olaraq polis bölməsinə gedib, amma indi telefonuna zəng çatmır. Bugün isə Rafailin atası kanalımızla əlaqə yaradaraq bildirib ki, Rafailə 30 sutka inzibati həbs cəzası verilib. Səbəb kimi isə Rafailin dünən polis bölməsinin önündə səs-küy salaraq asayişi pozması göstərilir. Demək, vəziyyət beləsi nədir? Belə inkriminə ediblər ki, biz gəlib Abşeron rayon polis idarəsinin qarşısında dünən demək, orada haqqı qaldırıb, neysə də ses salıb. Demək, onu inzibati qaydada həbs ediblər, məhkum ediblər. Demək, 30 sutka veriblər ona, hazırda saxlanılır Abşeron rayon polis idarəsinin o müvəqqəti saxlanma kamerasında.